Salamlar. Xalcan YouTube kanalına hoş gəlmisiniz. Bu günləri əsl restoranlarda olan kimi Sezar salatı hazırlayıram. Lazım olan ərzaqlarla tanış olaq. Sinə əti yarım, kahıl bir dəstə, çəli pomidorları 7-8 yarım çay qaşığı xardal, 3 yemək qaşığı mayonez, çədət dilimlənmiş baton çörəyi, 50 qram parmesan peynir, 1 diş sarımsaq, limon suyu, duz istiyod və yağ. Bu qədər. Hazırlamağa ətdən başlayırıq. Yeyilməyən hissələrini təmizləyib, 3 hissəyə bölərək incəldirik. Daha sonra onu bərkiməcək şəkildə qızardırıq. Ətin bərkiməməsi üçün qapaqlı tavada az yağda onu bişiririk. Çox incə eləmək olmaz, biraz qalın saxlamaq lazımdır ki, qızaran zaman üstü bir damcı qızarsın, içi isə yumşaq pambıq kimi qalsın. Əgər onu incə eləsə, quruyub taxtaya dönəcək və Sezar üçün belə ət lazım deyil. Gördüyünüz incəlik və ölçü ideal sayıla bilər. Onlar gedir qızarmağa, biz isə sousla davam edək. Sousumuzda xardalın hiss olunması üçün sousu hazırlarkən verdiyim ölçülərdən əlavə dadına baxaraq hazırlamalısın. Ki, ağız dadınıza uyğun olsun. Əlimizdə olan pendirin yarısını sousa, yarısını isə Sezarın üstünə əlavə edirik. Və sarımsağın qoxusundan da narahat olmayın, limon suyu ilə xardalla o tamamilə yoxa çıxır. Limon suyunu zövqə görə artırıb azalda bilərsiniz. Təbii ki, duz istiyod da zövqə görədir. Mən də zövqümə görə sousa yaraşdırdığım bir şey əlavə etmişəm. Acı biber suyudur. Bütün soslara çox yaraşdırıram. Hər şey bir-birinə qarışana kimi səbirlə qarışdırırıq. Daha sonra isə pendiri əlavə edəcəyik. Sıra pendirdədir. Nə qədər istəsəz əlavə edə bilərsiniz. Sezarın ən uyğunlaşmayan yeri bir sos olur, bir də kahısı olur. Biz sosunu tutdurduq. Kahısını da dadlı olması üçün balaca kahılardan və iceberg salatı adlanan kahı növüdü səhv eləməmsə ondan istifadə edə bilərsiniz. Mən iceberg salatını tapmadığım üçün bunu istifadə edirəm. Çörəklərin hazırlanması çox sadədir. Kvadrat kubik doğruyuruq. Daha sonra duz istiyodunun yağını əlavə edirik. Çox az yağ əlavə edirik. Və qarışdıraraq qovururuq. Qızardırıq. Ərzaqların qədərini özünüzə görə ayarlamalısınız. Mən demək olar ki, bir nəfərlik hazırlamışam Sezarı. Başlayırıq salatı düzməyə. Salatı servis zamanı düzə bilərik ancaq. Sıralama belə olur. Kahı, üstünə pomidor çörək, ət və sonda rəndələnmiş pendir. Kahını soza iki cür bulaşdıra bilərik. Ya kahını götürürük, soza batırırıq, qoyuruq, ya da ki, kahını düzürük, soza üstlərinə balaca-balaca əlavə edirik, daha sonra biraz qarışdırırıq. Digər salatlardakı kimi sosu tamam əlavə edib qarışdıra bilmərik, çünki bu sos çox ağırdır, çox turş olar salada. Salada biraz ara verək. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Niyə? Çünki videomu bura qədər izləmişsiniz. Deməli ki, bəyənmişsiniz. Onun üçün bəyənin, kanala da abunə olun, yeni videoları da gözləyin. Bu hissədə istəsəniz, qaynamış yumurta da ortadan bölüb qoya bilərsiniz. Ətlər heç vaxt kubik-kubik balaca doğranmır, elə bu ölçülərdə qoyulur. Amma bəlkə də böyük ailəsizsə, onda kubik-kubik doğramaq daha çox sərf eləyə bilər.
Toyuqlu Sezar saladımız hazırdır. Artıq videonun sonudur. Videonu bəyəndiyinizə görə və kanala abunə olduğunuza görə təşəkkür edirəm. Gələn videolarda görüşmək üzrə. Hələlik.